Yağış yağdı, yağmadı, mənzillərində islanırlar. Yasamal rayonunda yerləşən yataxananın sakinləri belə hallarla üzləşir. Yataxana binası uzun müddətdir ki, sismara yararsız saldadır. 101 əzab vəziyyətdə yaşayan sakinlərin başına bir yandan da su tökülür. Dəfələrlə idarəti qurumlara müraciət etsələr də bir nəticə olmayıb deyillər. Əməkdaşımız İsmail Əmirli problemin nə ilə bağlı olduğunu və niyə həll edilmədiyini araşdırıb. Məğrizdə də məballa içəri gedə bilmirəm. Buraya Samal rayonu, Hakim Abbasov küçəsi, Həkimləri təkmilləşdirmə institunun keçmiş yataxanasıdır. Burda uzun müddətdir ki, keçmiş məcburi köskünlər məskunlaşıb. Sakinlər deyir ki, illər ötdükcə istismar müddətini başa vuran binada yaşamaq daha da çətinləşir. İndi də 1-2 il əvvəl yararsız hala düşən su xətlərindən axan su evimizə tökülərək olub qalan təmir edə məhfedib. Açıq hava şəraitində, hava günəşli olsa da, nə qədər qəribə səslənsə də, sanki yataxananın içərinə yağış yağır. Bəlkə Gün ərzində xeyli sayda vətəndaş bax bu formada evin içərisində yaşamağa məhkumdur. Onsuz da acınacaqlı vəziyyətdə yaşayan sakinlərin bir də yuxarı mərtəbələrdən başlarına su tökülür. İyun ayından da hər ilə gedirəm baxan yoxdur. Bax görürsüz indi zamkan eləyir o or ora buralarda su yünüp işləmir. Qaçğınqon nədir, kırışa örtüdür. Geddim cay qardaş, mənim 5-ci mərtəbədə olmuram. Ey mənim başıma yağış yağmır. Bu kırışın nəyi varırsan? 24 saat su israfdır. Gedir. Yəni havayı gedir də bu su. Yəni strafdır də bu suyu tapa bilməyənlar var. Puluyla cəmiət satın alır bu suyu. Çox olmazsa bir saatla nəleyin, başı bu suyu dayandırar. Məsələ ilə bağlı Azərsu Açık Səhmdar Cəmiyyətinə müraciət etdik. Bildirildi ki, yataxxanada yaranan problemə görə onlar cavabdeh deyil. Bina hansı qurumun balansındadırsa, problemlə bağlı həmin dövlət qurumuna müraciət olunmalıdır. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən isə qeyd olundu ki, problemdən məlumatlıdılar və həmin ünvanda yaranmış vəziyyət araşdırılır. Müvafiq qiymətləndirmə aparılır. Dövlət Komitəsi tərəfindən məcburi köçkünlərin kompakt yaşadığı yerlərdə elektrik naqillərinin təmir və dəyişdirilməsi, dam örtüklərinin təmiri, sanitar qovşaqların təmiri kimi cari işlər həyata keçirilir. İsmail Əmirliyev, Pərviz Əliyev, ATV xəbər.